Çox qiymətə Masazırda 3 otaqlı həyət evi sahibi ola bilərsiniz. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Videomuzu sonadək izləyin ki, sonda aylıq ödənişi, ilkin ödənişi və nəqd qiyməti haqqında ətraflı olaraq da məlumat verəcəyəm. Dəyərli izləyicilər, hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak həyət evidir. Yerləşir Masazırda. Əsas yoldan təxminən 150-200 metrlik məsafədə bir sotun içində tikilmiş 6 daş kürsülü, ümumi sahəsi 65 kvadrat olan 3 otaqlı bir həyət evidir. Hal-hazırda da şəkillərdən görürsünüz. Ərazidə bütün kommunal xətlər mövcuddur. Hal-hazırda da sizə evin təmirli vəziyyətini göstərirəm. Ev tam təmirli olaraq təhvil veriləcək sizə. İlin sonuna kimi hər ay 500 manat ödənişlə ilin sonunda, yəni yanvar ayının əvvəl günlərində ev tam təmirli olaraq sizə təhvil veriləcək. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu həyət evi yerləşir Masazırda. Əsas yoldan təxminən 150-200 metr məsafədə, Madeiranın yaxınlığında bir sotun içində inşa olunmuş hündür kürsülü, təxminən 6-7 daş kürsülü, ümumi sahəsi 65 kvadrat olan bir həyət evidir. İlkin ödənişi 22.000 manatdır, aylıq ödənişi 400 manatdır. Bu ilin yekununa kimi 4000 manat ödədiyiniz təqdirdə ilin sonunda ev tam təmirli olaraq sizə təhvil veriləcək. Evin nəqd qiyməti 51.000 manatdır. Yəni istəyən olsa 51.000 manatı nəqd ödəməklə də bu evə sahib ola bilər. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud da satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.